Martın 11-də binə qədər rayon ərazisində yerləşən Eurohome tikinti materialları bazarında yenidən yanğın hadisəsi baş verib. 22:57-də başlayan yanğın 01:30-da tam söndürülüb. Fövqəladə Hallar Nazirliyinin rəsmi məlumatına görə ümumi sahəsi təqribən 22500 kvadrat metrə yaxın olan bazarın 3300 kvadrat metr hissəsi yanıb, qalan hissə yanğına mühafizə olunub. Yanğın zamanı bir neçə sahibkara külli miqdarda ziyan dəyib. Ərazi baş prokurorluq tərəfindən mühasirəyə alınıb. Kənar şəxslərin girişinə məhdudiyyət qoyulub. Yanğın zamanı zərər çəkən Xalik Akverdiyev isə ona 600 min dollara yaxın ziyan dəydiyini bildirib. Mən rayonda idim axşam saat 7-8 aralarında çıxdım. Mən mərzəb gəldi ki, saat 9-da ona işləmiş ki, dükkanın yanı. Xatırladaq ki, söz gedən bazarda 2019-cu ilin dekabrının 10-da yanğın hadisəsi baş vermişdi. Həmin vaxt 5 hektar ərazisi olan bazarın 2 hektarı yanmışdı.